Mərhəmətli və bağışlayan Allahın adı ilə. Nə çül bəlağa. Ey cemaət! Zülmkar və niymətə küfran edən, yaxşı əməl sahibinin pis sanıldığı və zalımın öz zülmünü artırdığı bir ruzigarda sabahı açdıq. Bildiyimizdən dəhrlənmirik, bilmədiyimizi də soruşmuruq. Bizə yetişənə qədər böyük bələdən qorxmuruq. İnsanların 4 sinifi var. 1-ci qism insanları çaresizlik, qılıncının kütlüyü və mal dövlətinin azlığından başqa heç nə fitnə fəsaddan çəkindirməz. 2-ci qism qılıncını qınından sıyırıb öz şəhrini aşkar edərək piyada və süvarilərini toplayaraq özünü fitnə fəsada hazırlayıb və qənimət olaraq oğurladığı mala və ya ardınca gedən süvarilərə, yaxud da çıxmaq istədiyi minbərə görə dinini zay edəndir. Özünü və Allahın sənin üçün yaratdığı cənnəti satıb onun qiymətinə dünyanı almaq uğursuz ticarətdir. 3-cü qismi axirət əməli ilə dünyanı, dünya əməli ilə axirəti istəməyən, özünü vüqarlı və mətanətli göstərən, addımlarını bir-birinə yaxın atan, paltarının ətəklərini yığıb tam sürətlə yol gedən özünü Məhətbər və həmin tanıtmaq üçün bəzənən Allahın pərdəsini günah vasitəsinə çevirəndir. 4-cü qism həqarətinə, alçaqlığına və hakimiyyətə çatmaq üçün vasitəyə malik olmadığına görə xanənişin olandır. Öz arzuularını əli çatmadığına, özünü qaldığı vəziyyətə qənaət olan kimi göstərər. Nə gecələr sakitləşən daxilində Nə də gündüzləri keçirdiyi zahirində qənaət və zövhdəhli olmadığı halda özünü zövh və təqva əhlinin libası ilə bəziyər. Qalan bir neçə kişi də qiyamət gününü xatırlatmaq onların gözlərini yummuşdu. O günün qorxusundan gözlərindən yaş axır. Bəziləri qovulmuş və hürküdülmüş. Bir dəstəsi qorxaq və xar. Bəziləri isə sakit və illəri bağlı qalıbdı. Bəziləri də ixlas və doğruluqla dəvət edir. Başqa bir dəstəyə isə qəmgin və incikdir. Təgiyyə və gizlənmək onları itirib batırmış. Baştan-başa zəlalət və xarlıq onları birümüşdür. Onlar şor dənizdə batmış, ağızları bağlı, ürəkləri isə yaralıdı. Özləri incik düşənə qədər cəməata öyüd nəsihət verdilər. Məğlubiyyətin təsirindən zəlil və xar olub öldürüldülər və veriləklə azaldılar. Dünya sizin nəzərinizdə səl mağazının yarpağının qurusundan, qırxımdan qalan tullantıdan da dəyərsiz olmalıdır. Gələcək nəsillər sizlərin halından ibret almamış. Əcdadlarınızın halından ibret alın. Bu pislənmiş və bəyan edilməyən dünyadan əl çəkin. Çünki dünya Onu sizlərdən daha artıq sevənlərə vəfa etməmişdir. Mərhəmətli və bağışlayan Allahın adı ilə. Nəcür bəlağa? Allah'a and olsun, bu cırıq ayaqqa bu sizlərə rəhbərlik və əmrli yetməkdən mənim üçün daha qiymətlidir. Lakin haqqı sübut etməli, batili aradan götürməliyəm. Əib və noksan sifətlərdən uzaq olan Allah Hzrət Məhəmmədi aralarında bir nəfər kitab oxuyanın və peyğəmbərlik iddiası edənin olmadığı ərəblərin ikinə göndərdi. Sonra o Hzrət onlar öz məqamlarına çatana, rahatlığa yetişənə qədər yol göstərdi və bədbəxtlikdən xilas elədi. Beləliklə onların Nizələri düzəldi. Allah'a and olsun, mən elə insanların arasında idim ki, düşmənin bütün qoşunu arxa çevirib qaçana qədər onlar doğru yola və nicata sövq edirdilər. Mən aciz qalmadım. Qorxunu özümə yaxın buraxmadım. Mənim Bəsrə cəmaati ilə müharibəyə getməyim peyğəmbərlə xalqı doğru yola yönəltmək və nijat vermək üçün getdiyimiz vaxtlarda olduğu kimidir. Haqqı üzə çıxarmaq üçün batili yaracağam. Mənim gürəşlə nə işim var? Allah hamdolsun. Kafir olduqları vaxt onlarla döyüşdüm və haqqın yolundan dönərək fitne fəsad yolunu tutduqları indiki vaxtda da onlarla döyüşürəm. Mən sizlərdən bezmişəm və narahatam. Sizi danlamaqdan əziyyət çəkirəm. Əbədi həyatın əvəzinə dünyanın müvəqqəti həyatından şadsınız? İzzət və başucalığının yerinə rəzalət və alçaqlığa boynəyimisiz? Sizləri düşmənlə müharibəyə çağıranda gözlərinizi döyürsüz. Çətinliklə can verirmiş, huşsuzluqdan əziyyət çəkirmiş kimi məndən danışmaq üçün diliniz tutulur. Qulaqlarınız bağlanır. Sözlərimin müqabilində mat məttəl qalırsınız. Elə bil ağlınızı itirib dəli olmuşusuz və başa düşmürsüz. Heç vaxt sizlərdən əmin olmadım və sizləri düz əməl sahibləri saymadım. Nə meyl salanası ordu, nə də ehtiyac duyulası güclü dostlarsınız. Siz bir tərəfdən yıxdıqda Digər tərəfdən dağılan sarvansız dəvələr kimi siz. Allah hamdolsun. Siz müharibə atəşini alovlandırmaq üçün pis cəmaatsınız. Sizə qarşı hiylə və məkr işlədirlər. Siz isə hiylə işdətmirsiniz. Sizin şəhərləri tuturlar. Siz isə qəzəblənmirsiniz. Düşmən yuxulamaz. Siz isə qəflət yuxusu aparıb və unutqansınız. Allah hamdolsun bir-birilə yoldaşlıq etməyənlər məğlubdular. Güman eləyirəm ki, müharibə şiddətlənsə və ölüm qətli atəşlə olansa, sizlər başbədəndən ayrılan kimi Əbu Talibin oğlundan ayrılarsınız. Allah and olsun ki, ətini sümükdə heç nə qalmayana qədər gəmirən, sümüyünü sındıran və dərisini soyacaq həddə düşməni özünə hakim kəsən kimsənin acizliyi və qeyrətsizliyi hədsiz ürəyi və ya onun sinə tərəfdən ürəyini əhatə edənləri zəyifdir. Ey eşidən, sən də acizlikdə və qeyrətsizlikdə bu kişi kimi olmaq istəyirsənsə, ol. Amma mən and olsun Allah'a, düşmənə bu fürsət və imkanı verməzdən əvvəl məşrəfi qılınçlarla onu elə vuracam ki, başının sümüyünün xınçmaları göyə savrulsun və qolları qıçları kəsilsin. Mənim səylərimdən sonra fəth və qələbənin ixtiyarı Allahın əlindədir. Ey cemaat! Mənim sizin üstünüzdə, sizin də mənim üstümdə haqqınız var. Sizin mənim üstümdə olan haqqınız sizə nəsihat vermək, qənimət və hüquqları bütünlüklə sizə çatdırmaq nərdən qalmamanız üçün sizlərə öyrətmək, öyrənənə qədər də tərbiyə etməkdir. Mənim sizin üzərinizdə olan haqqım isə beyyəti saxlamanız, gizlində və aşkarda ixtilas və dostluğunuz, sizi çağırdığım an cavab verməniz, sizə əmr etdikləmə itaat etmənizdir. Mərhəmətli və bağışlayan Allahın adı ilə Nəcəl bəlağa. Roziyyar böyük bəlalar və ağır hadisələr yaratsa belə, sitayiş Allah'a məxsusdur. Şəhadət verirəm ki, şəriki olmayan Allahdan başqa ilah və ondan başqa məbud yoxdur. Məhəmməd onun bəndəsi və elçisidir. Ona və ailəsinə Allahın salamı olsun. Bilən və təcrübəli olan mehriban Nəsihat vericiyə itayətsizliyin nəticəsi həsrət və kədərdir. Bunun arxasınca isə təəssüf və peşmançılıq durur. Müslümanlar zəyif və gücsüz olduqları vaxt İslam dininə kömək üçün ayağa qalxdım. Onlar boyunlarını büktükləri zaman özümü aşkar etdim. Həldən düşlükləri vaxt danışdım. Onlar heyran və sərkərdən olduqları vaxt İlahî nurla keçdim. Hamudan sakit önə keçməkdə onlardan üstün idim. Fəzilətlərin jilovunu tutaraq fərvaclandım və bərk dağıdıcı küləklərin yerindən tərpədib qopara bilmədiyi dağlar kimi fəzilətləri udurdum. Heç kəs məndən eyb və noksan tuta bilməyib. Zəlilin və sitəm çəkənin haqqını zalımın alana qədər O mənim üçün əziz və dəyərlidir. Güclü və zulmkar məzlumun haqqı ondan alınana qədər mənim üçün gücsüzdür. Biz ilahi qəzabı qədərə şadıq və onun fərmanına təslimik. Məni Allahın rəsulu barəsində yalan danışan görmüsənmi? Andolsun Allah'a mən onu təsdiq edən ilk şəxsəm. Belə isə onu təksib edən ilk şəxs deyiləm. Öz xalifəlik məsələm barəsində düşünüb gördüm ki, Hzrət Peyğəmbərin fərmanına itaat edib tabe olmaq mənə vacibdir. Buna görə də beyyət edib o Hzrətlə öz əhd-peymanımı uyğun rəftara etdim. Şübə Aqka bənzər və oxşar olduğu üçün şübə adlandırılmışdır. İman və etiqad Allah dostlarının şüpheli göründən işlərdə işığıdır. Yolları hidayət və nicat yoludur. Ancaq Allahın düşmənlərini və şüphellərə dəvət edən azğınlıq, beləklikləri isə körlük və sərkərdanlıqdır. Deməli, qorxan üçün hər halda ondan nicat və qurtuluş yoxdur. Diri qalmaq istəyən də həmişə diri qalmayacaqdır. Elələrinə düşər olmuşam ki, əmr etdikdə boyun əymir. Çağırdıqda cavab vermirlər. Ey atasızlar, öz Allahınıza kömək və yardım üçün nəyi gözləyirsiniz? Bir yerə toplayacaq din, sizi tərəf edəcək bir qeyrət yoxdurmu? Sizin aranızda dayanın fəryad çəkə-çəkə yar və yoldaş istəyirəm. Mənim sözümə qulaq asmır. Bir hadisələr aşkar görünənə qədər əmrimə itaat etmirsiniz. Sizlərlə intiqam almaq olmaz. Sizlərlə məqsədə çatmaq olmaz. Sizi qardaşınıza kömək etməyə çağırdım. Gövəyi ağrıyan dəvə kimi nalə çəkdiniz. Arxası yaralı xəstə dəvə kimi süslü getdiniz. Sizlərdən mənə tərəf gələn az saylı qoşum da narahat və acizdir sanki ölümə göndərilir və ölümünü öz qarşılarında görür. Vəfa doğruluğun yoldaşıdır və mən əhdə vəfa etməkdən daha qoruyucu siper tanımıram. Qayıdışın nəcür olmasından ağah kimsə məkr işlətməz. Elə bir zamanadır ki, adamlarının çoxu məkr işlətməyi zirətlik sanır və nadanlar onları zirək bilir. Bu məkr eləyənlərin xeyirləri nə olur? Allah onları hələk etəsin. Zirək və hiyləni bilən insan hiylənin və hər bir işin çare yolunu bilir. Hiylə işlətməməyin səbəbi isə Allahın əmr və qadağasının ona məna olmasıdır. Hiyləni gördüyü, tanıdığı və işlətmək qüdrətinə malik olduğu halda onu tərk edir. Dində heç bir günahdan qorxusu olmayanlar Fürsəti əldən vermərək hər işdə hiylə və məkrə əl atdılar.